Bu il Tovuzun 5 Ucuqar Dağ kəndində yeni məktəb tikildi. Lakin bununla həmin kəndlərdə tədris problemi həll olunmurdu. Çünki tədris üçün müəllim də lazım idi. Qalaboyun kəndində bu problem artıq həll olunub. Elə növbəti sujetimiz bu problemi həll etmək üçün evindən xeyli uzaqlıqda Ucuqar kənd məktəbində fizika dərsi tədris edən bir müəllim haqqındadır. İlahə Həsənzadə Şəmkir rayonundandır. Universiteti bu il bitirib. İşə qəbul olmaq üçün Təhsil Nazirliyinin vakant yerləri elan etdiyi müsabiqədə iştirak edib. İmtahandan keçən gənc müəllimənin təyinatı Tovuzun Qalaboyun kəndinə verilib. Deyir ki, kənddə işə başlamaq ürəyimcə oldu. Valideynimlə gəlmişdim. Yəni, hər danışdıq, dedi, hər tərəfli yəni, təminat olacaq sizə. Yəni evlə, burada dərsliyi avadanlıqlardan ayrıca kabinetimiz olacaq hər bir müəllimin. Yəni qəşəkdir, şəraiti də qəşəkdir buranın, xoşladıq. Əlbəttə ki, gənc müəllimənin evindən, ailəsindən, öyrəşdiyi həyat tərzindən ayrılaraq Ucuqar Dağ kəndinin məktəbinə gəlməsi təqdirə layiqdir. Onun bu yaşama necə uyğunlaşması çox maraqlıdır. Belə çətin deyil o qədər də. Çünki mən özüm əyani oxumuşam deyə, öz evimdən ayrı 4 il elə Gəncədə yaşamışam. Uşaqları da yaxşıdır, insanlar da yaxşıdır bu kəndin. Belə biraz çətinlik var ki, qaldığım yerdən uzaq. O da ki, insan öz sənətini sevirsə, hər yerdə məncə işləyə bilər, yaşaya bilər. Müəllimin üzündə gördüyümüz sevinc və səmimiyyəti şagirdlərdə də müşahidə etdik. Dahi müəllimə çox qəşək müəllimədir. Bizimlə ünsiyyət qurmağa başarır, təzə gəlib. Dərslərimizi bizə qəşək başa salır, öyrədir, çalışır ki, bildiklərini bizə başa sala, bizi irəli salır. Arifin sevimli müəllimi digər iki həmkarı ilə məktəbin yaxınlığındakı evdə yaşayır. Qarşıdan qış gəlir. Soyuq günlər hələ çox olacaq. Evdən uzaq düşmələri, yaxınlarına olan həsrətləri bəlkə də bu müəllimləri üşüdəcək. Lakin onların bu əməyi qarşılıqsız qalmayacaq. Göstərilən dövlət qayğısı və ən əsası şagirdlərin sevgisi soyuq qış günündə belə müəllimlərimizi isidəcək. Nizad Abdullayev, Nuran Ələkbərli, Tovuz.